Bey Azerbaijan Respublikanın günü canub qonşumuz İran'da da qeyd edilib, Xalq Cümhuriyyətinin yaranmasının 96 illiyi münasibəti ilə baş tutan mərasimdə iki ölkənin indiki münasibətləri də diqqət mərkəzində olub. Aynısını Tehran bürosundan Nəvid Dənişvərin reportajı. İran İslam Respublikasının paytaxtı Tehran'da Azərbaycan Respublikasının yaradılmasının 96-cı il dönümü 28 may Respublikalı günü münasibəti ilə Azərbaycanın Tehran'dakı səfiri ilə möhtəşəm mərasim keçirilmişdir. Mərasimdə ölkə rəsmiləri, İran hökumətinin və parlamentinin üzvləri, İran İslam Respublikasında akkreditə olunmuş diplomatik köpüsü və beynəlxalq təşkilatların rəhbərləri iştirak edirdilər. Azərbaycan və İran dövlət limlərinin səsләнməsindən sonra açılış nitqi ilə çıxış edən səfir Cavanşir Axundov 28 may Respublikanın günü haqqında iştirakçılara ətraflı məlumat verdi. Şəfqətə o, cəmi 23 həzrəndən məzdu olmasına baxmayaraq ADR-in ordu sistemi formalaşdı. İnsanların demokratik hüquq azadlıqları bərgərə olundu və digər müttəlekkislərə imza atıldı. Sovet İttifaqının sulutundan sonra Azərbaycan Respublikasının müstəqilliyi yenidən bərpo olundu. Səad. Bismillahir-Rahmanir-Rahim. Məndə birsər xoşhal və dost və qardaş ölkəyə Azərbaycan xalqına, dövlətinə və bütün Azərbaycanı sevənlərə təbriklərimizi çatdırıram. Və bizim üçün hər zaman böyük şərəfdir ki, bu ölkə ilə əlaqələrimiz yaxın və səmimi şəkildə inkişaf etsin. Bu barəyə mə bsər mövcüb sərfərazi və xoşnüdi bu ki Dəhəsonun geniş Azərbaycanlı xanəndələrin ifasında səsləndirilən Azərbaycan muğamları və xalq mahnıları tədbirin bayram əhval-ruhiyyəsində davam etməsinə imkan yaratdı.